11 min manat bir dəfəlik müavinəti ala bilməyən şəhid ailələri sahil metrosunun qarşısından Prezident Administrasiyasına qədər yürüyüş ediblər. Polis etirazçıların qarşısını kəsib və plakatları yığışdırmalarını istəyib. Daha sonra onların kiçik qruplara ayrılaraq administrasiyaya getmələrinə icazə verib. Dinç yoldan aksiya eləmək istədik. Ananın əlindən şəhkili aldı, gecirsin polis. Ananın ürəyə getdi, pis oldu. Belə də nə bilim, Allah biz dinç yoldan aksiya eləmək istəyirik. Bax, şəxsən mənim aksiya ilə zaten nə işim var? Oturmuşam evimdə. Amma adamı zorla basıb səsini çıxardırlar. İlham Əliyev! İlham Əliyev! İlham Əliyev! İlham Əliyev! Cənab Prezident! Cənab Prezident! Keçən həftənin ikinci günü Zaqtalar rayonundan bu ana gəlib, burada dayandığında, evə qayıdanda, Qəbələdə çatanda özün pis oldu. Yəni xəstələnib, yox, xəstələndi ağır, skora çağırdıq. Oysa milyonçular, nazirlərin yoldaşları kefdədilər. Ana isə sürünür, yalvarır. Şəhidlər olmaz, şəhidlər olmaz. Ümumiyyətlə, hələ ki, bir nəfər səhv eləmirəmsə keçib qəbula, vətəndaşlar razılaşmır, çünki bizə hələ konkret olaraq bir cavab deyilmir. Ancaq araşdırılır, araşdırma da, yəni məsələn, bir ərzəyə cavab gəlib və əminəm ki, digərlərinə də eyni cavab gələcək və rəsəliyi bizə sübut olaraq göstərirlər. Halbuki biz keçən dəfə Fuad Ələsgərovun şöbəsində səhv eləmirəmsə, Ceyhun Məlim Əziyad Məlim müavindir. Onlar bizi qəbul elədi, onlar özləri də təsdiq elədi ki, və rəsəliyi haqqında şəhadətnamə sübut deyil. Bizə amma Azərsuğorta sübut olaraq və rəsəliyi şəhadətnaməsini göstərir. Şikayətçiləri Prezident Administrasiyasının rəhbərinin müavini Əli Əsədovun köməkçisi qəbul edib. O bildirib ki, vətəndaşların şikayətlərinə 2-3 gün sonra cavab veriləcək. Bura yığışırıq, məsələni həll eləyən yoxdur da. Yığışırıq, gedirik. Qışqırırıq, nə fərqi var, nə şey var ki, xeyri var, bilmirəm, nə xeyri olacaq, ancaq yığışırıq da hər həftə. Şəhidlər ölməz, vətən bölünməz! Şəhidlər ölməz, vətən bölünməz! Şəhidlər olmaz, vətən bölünməz! Şəhidlər olmaz, vətən bölünməz! Nə bilirsiniz, onlar yiyimlər, bilməyimlər, ağaçı bizə tanımsa belə bir fərman verəcək. O vaxtı yiyimlər, müharibə vaxtıdır. Sonra da indi yalandan qoltuq ilə filan kez alıb, səni gözümə dilsin filan kezə. Götür, göstər də, harada qoltuq edirdə? Harada, imzamızı göstər, yoxdur, yoxdur, ismi çox yoxdur. Yoxdur, sən cəhənnəm olur, cəhənnəm olur, cəhənnəm Şəhid ailələri müavinətləri verilənə qədər hər həftə Prezident Administrasiyasına şikayətə gələcəklərini bildiriblər. Bu vətənə şəhid vermişik. Vətən bizə nə verib? Başa düşmürük. Şəhidin balalarının haqqı niyə yeyirlər, niyə tapdırırlar haqqımızı? Bütün ölkələrdə şəhid ailələri görəsən beləmi qapı arxasında dayanır? Kimisə gözləyir günlərlə, saatlarla, ad, susuz, soyuqda, yağışda. Ölkə başçısı İlham Əliyevin 19 apreldə verdiyi fərmana əsasən 11 min manat müavinət 1997-ci il avqustun 2-sinə dək ərazi bütövlüyü uğrunda həlak olmuş hərbi qulluqçuların vərəsələrinə verilir.